Ağdam yenidən ən müasir üslubda şəhər səviyyəsində qurulur və şəhərdə tikinti işləri sürətlə davam edir. Bunu millət vəkili Vüqar İskəndərov Riala bildirdi. Onun sözlərinə əsasən Prezident İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban Əliyevanın dekabrın 24-də Ağdama səfərləri azad ərazilərdə aparılan bərpa işlərinin miqyasından xəbər verir. Azərinizin Ağdam Qovşaq yarımstansiyasının açılışını qeyd edə bilərik. Həmin yarımstansiyanın açılışı ilə Xocalı, Əsgəran, Xocavənd, Ağdərə və Xankəndi şəhərlərinin də ölkə enerjisinə qoşulması və orada enerji potensialının artırılması gələcəkdə həmin bölgədə bu sahə ilə bağlı bütün problemlərin həll olunması anlamına gəlməlidir. Artıq şəhərdə 4-cü və 5-ci yaşayış məhəllələrinin komplekslərinin təməlin qoyulması və onların qısa vaxt ərzində istifadəyə veriləcəyi qeyd olunur və onlar ən müasir üslubda həm də Qarabağın özünün kaloritinə uyğun qədim naxışlarla bəzədilmiş formada, yəni müasirliklə, çağdaşlıqla keçmişin kaloritləri bir vəhdət şəklində Ağdamda özünü göstərəcək. Millət vəkili Bərdə Ağdam yolunun istifadəyə verilməsini də mühüm hadisə kimi qiymətləndirir. Bu geniş zolaqlı avtomobil yolu Qarabağın girişi sayıldığından yol qovşağı sahəsində vacib hadisə sayıla bilər. Vüqar İskəndərovun sözlərinə əsasən Prezident İlham Əliyevin Ağdamda təməlini qoyduğu kəndlərin Azərbaycan tarixində izi var. Bu yaşayış məskənlərinin yenidən qurulması adət-ənənələrimizin qorunması baxımından çox əhəmiyyətlidir. Cənab Prezident Ağdama səfəri çərçivəsində bir çox kəndlərin də təməlini qoydu. Bura Qiyaslı kəndi, Salahlı Kəncərli kəndləri, Baş Qərəvən kəndində qeyd edə bilərik ki, bu kəndlərin tarixi kökləri var və onlar Ağdamda, Qarabağda öz məşhurluqları ilə həmişə dillər əzbəri olublar və o kəndlər də yenidən salınacaq və orada da çox vacib infrastruktur layihələri icra olunacaq. Yeni məktəblər, bağçalar, parklar və s. infrastruktur layihələri ki, insanlar orada layiqli yaşaya biləcəklər. Vüqar İskəndərovun sözlərinə əsasən rayonun daxili yollarının ən yüksək səviyyədə təşkili də məhz bu baxımdan önəmlidir. Yaşayış məskənləri arasında kommunikasiyanın yüksək səviyyədə olması əsas məsələlərdəndir. Bu səfəri çox uğurlu saya bilərik. Artıq Azərbaycanın ən gözəl, ən müasir, özündə həm yeni çağdaş üslubu və qədim ənənələri əks etdirən Ağdam şəhərinin gözümüzün qarşısında yenidən dirçəlməsini, yenidən qurulmasını görürük və düşünürük ki, yaxın gələcəkdə digər şəhərlərimiz kimi Ağdam və ətrafda olan bütün şəhərlər, kəndlər dünyanın ən gözəl, ən müasir şəhər və kəndlərinə çevriləcək. Millət vəkili onu da xüsusi vurğuladı ki, dövlət başçısının imarət kompleksində aparılan təmir bərpa işləri ilə tanışlığı xüsusi mədəni hadisədir. Çünki kompleks bərpa olunduqdan sonra insanları özünə cəlb edən memarlıq abidəsinə çevriləcək. Görünən odur ki, dövlət başçısının Ağdam səfəri azad ərazilərdəki yenidən qurma işlərinin fasiləsiz davam etdiyinin göstəricisi oldu. Bir zamanlar Ruhlar şəhəri adlandırılan Ağdamın canlanma səviyyəsi məhz bu səbəbdən ümumilikdə Azərbaycanda ruh yüksəkliyi yaradır.